Azərbaycanda avqustun 22-si də hava isti olacaq. Milli Hidrometeorologiya Xidmətindən Doğru Xəbər Azərbaycan kanalına verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın arabir tutulacağı, lakin yağmursuz olacağı gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 31-36, Naxçıvanda isə 38 dərəcəyə çatacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək. Azərbaycanın əksər rayonlarında da yağmursuz hava şəraiti müşahidə olunacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 32-37 dərəcə olacaq. Bəzi dağlıq bölgələrdə qısa müddətli yağış ehtimalı var. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.